Lənkəranda Bakının Sabunçu rayonunun Nardaran qəsəbəsində Daxili İşlər Nazirliyi tərəfindən həyata keçirilən xüsusi əməliyyat zamanı qəhrəmancasına həlak olmuş polis serjantı 1977-ci il təvəllüdlü Tağıyev Rəsul İsmailoğlunun yas mərasimi keçirilir. Mərhumun doğulduğu Lənkəran şəhərinə qayıdan ailə üzvlərinə başsağlığı vermək üçün çoxlu sayda insan gəlib. Mərasimdə Daxili İşlər Naziri Ramil Usubov və Nazirliyin yüksək rütbəli zabitləri qatılıb. Qeyd olunub ki, həyatını itirən polis əməkdaşları dövlətçiliyin müdafiəsi yolunda canlarını fəda ediblər. Onların ruhuna dualar oxunub. Qeyd edək ki, ağır atletika üzrə Avropa çempionu Rəsul Tağıyev 3 övlad atası idi. İkinci fəxri xiyabanda torpağa tapşırılan hər iki polis əməkdaşını Azərbaycan Prezidenti İlham Əliyev ölümlərindən sonra Azərbaycan Respublikasında ictimai siyasi sabitliyin qorunmasında xüsusi xidmətlərinə və göstərdikləri cəsarətə görə Azərbaycan bayrağı ordeni ilə təltif edib.